Axşam qurtaranda yağış yağdı bizdə. Yağış yağan momentdə sel gətirib minib hərbi çıxardıq buraya. Özümüz də erməni ilə həmsərədik. Qarqda həmmə oldu Abdullah. Hələsirov Abdullah. Məhlədə hərənən momenti sabah saat 7-8 arasında bax, sel gətirən minibə düşür. Onun da indi də bax, bu xəstəxanaya aparışdılar. Görgəndə ki, ortağı yatır, polisədədir. Bildiyim bu qədər, gəldimizi çata bilmədim. Erməni ilə də həmsərədik. Erməni ilə Sertkanın bu yüzündə, biz o yüzündə erməndir. Evimizdə oturursa, içəndə erməni görürük. Erməni bizi görür. Lazım olanda datır. Hər momentdə datırlar. Heyvanlarımız düşür, insanlarımız düşür.